Təcili tibbi məlumat. İkinci Qarabağ müharibəsi başlayandan artıq dəfələrlə Beynəlxalq Qırmızı Xaç Komitəsinin adını eşitmişik. 1863-cü ildə təsis edilən qurum dünyanın ən qədim təşkilatlarındandır. Beynəlxalq Qırmızı Xaç və Qırmızı Aypara Cəmiyyətləri Federasiyası, həmçinin Milli Qırmızı Xaç və Qırmızı Aypara Cəmiyyətləri birlikləri dünyanın ən böyük hərəkatlarından birini yaradıblar. 17 milyon könüllüsü olan həmin hərəkat Beynəlxalq Qırmızı Xaç və Qırmızı Aypara Hərəkatı adlanır. Bu hərəkatın üzvlərindən biri Azərbaycan Qızıl Aypara Cəmiyyətidir. O, 1920-ci ildə general-leytinant Əliağa Şıxlinskinin və Fətəli Xanxoyskinin təşəbbüsü ilə yaradılıb. Beynəlxalq Qırmızı Xaç Komitəsi isə İsveçrəli iş adamı Henri Dunant tərəfindən təsis edilib. 1859-cu ildə Avstriya və Sardinya arasında baş tutmuş Solferino döyüşünün olduğu əraziyə gələn Dunant burada gördüklərindən dəhşətə düşür. Təxminən 40 min ölü və yaralı əskər ilə qarşılaşan və onların heç bir tibbi yardım almadıqlarını görən Henri yerli kəndlilərlə birlikdə bir neçə gün yaralılara müalicə göstərməyə başlayır. Henri Cenevrəyə döndükdə Solferino xatirələri adında kitab yazmaq qərarına gəlir. Kitab 1862-ci ildə nəşr edilib. Bir il sonra isə İsveçrədə nüfuza malik bir neçə şəxslə birlikdə yaralılara yardım üzrə Beynəlxalq Komitə adlı təşkilat yaradır. Həmin il komitə beynəlxalq konfrans təşkil edir və Avropanın böyük dövlətlərinin nümayəndələri də bu konfransda iştirak edirlər. 1864-cü ildə isə müharibədə yaralanmış əsgərlərin vəziyyətinin yaxşılaşdırılmasını özündə əks etdirən ilk Cenevrə konvensiyası qəbul edilir. Beynəlxalq Qırmızı Xaç Komitəsinin loqosunda da yarandığı ölkəyə eyham vurulub. Ağ fonda qırmızı xaç təsviri olan logo vizual olaraq İsveçrənin bayrağına bənziyir. Hazırda Beynəlxalq Qırmızı Xaç Komitəsinin prezidenti Francesco Rocco-dur. Ermənistan Silahlı Qüvvələrinin Bərdəyə raket hücumu nəticəsində Qırmızı Aypara Cəmiyyətinin Azərbaycandakı nümayəndəliyinin könüllüsünün həlak olmasından sonra Francesco Rocco bu hadisədən dəhşətə gəldiyini demişdi.